30 ilə yaxın işğal altında qalmış Azərbaycanın əzəli əbədi torpaqları Müzəffər Ali Başkomandanımız Cənab İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuz tərəfindən işğaldan azad olundu. Və bu yalnız tarixi ədalətin bərpası deyildir, eyni zamanda milli qururun Azərbaycanın haqlı işinin bir daha təsdiqidir. Bilirsiniz ki, bu qələbə danışıqlar masası arxasında yox, məhz döyüş meydanında həll olundu və təbiidir ki, artıq qalib ölkə kimin Azərbaycan bu müharibədən sonra bütün regionda yeni bir geostrateji reallıq yaratdı və bugün Azərbaycan bu bölgədə nəinki Azərbaycanın, bütün qonşu ölkələrin, dövlətlərin marağında olan iri təşəbbüslərlə, iri layihələrlə çıxış edir. İşğaldan azad olunmuş ərazilərdə nəhəng infrastruktur layihələri həyata keçirilir. Eyni zamanda Zəngəzur dəhlizinin açılması ilə tək Azərbaycanın deyil, bütün ölkələrin, o cümlədən Çindən tutmuş Avropaya qədər bütün ölkələrin marağını əks etdirir. Bu il Yeni Azərbaycan Partiyasının 30 illik yubileyidir. Bununla bağlı geniş tədbirlər planı təsdiq olunub və uğurla icra olunur. Həm gənclər arasında müxtəlif növ idman yarışlarının, intellektual oyunların keçirilməsi, eyni zamanda bütün rayon təşkilatların təşkilatçılığı ilə yerlərdə də yubiley tədbirləri təşkil olunur. Bununla yanaşı bir sıra digər tədbirlər, o cümlədən beynəlxalq konfransın da keçirilməsi nəzərdə tutulub həmin ərəfədə və bir çox dövlətlərdən də Azərbaycana həm yubiley tədbirində iştirak məqsədi ilə, həm də regionda sülh və təhlükəsizlik siyasi partiyaların rolu mövzusunda beynəlxalq konfransın keçirilməsi üçün Azərbaycana təşrif buyuracaqlar. Bundan əlavə şənbə günündə bizim mini futbol üzrə turnirin final mərhələsi keçiriləcək. 72 komanda yarışa qatılmışdı bütün bölgələr üzrə və bir neçə mərhələdən seçmə prosesləri getdikdən sonra 3 komanda finala çıxıbdı və o da Texniki Universitetin idman zalında bu yarışda keçiriləcək. Bazar günü nə harada, nə zaman intellektual oyunun final mərhələsi keçiriləcək. 21 qalib komanda bütün bölgələrdə keçirilmiş oyunlardan sonra qalib komandalar burada birinci, ikinci, üçüncü yer üçün yarışacaqlar və bu bilik yarışmasının da əsas mövzusu Heydər Əliyevin Azərbaycanın tarixində rolu, Cənab İlham Əliyevin həyata keçirdiyi siyasət və Yeni Azərbaycan Partiyasının 30 illik tarixi ilə bağlı suallar olacaq. Ondan sonra bizim gənclər arasında şahmat turniri artıq seçmə mərhələləri başlanıb. Gələn həftə onun finalı keçiriləcək. Bir də həm sərbəst güləş, həm Yunan-Roma güləşi üzrə 3-8 dərəcəsində də Respublika birinciliyi bu yapın 30 illiyi ilə bağlı keçirilir və onu da final mərhələsinin biz növbəti həftə keçirəcəyik. Eyni zamanda jurnalist yazı müsabiqəsi elan olunmuş və onun da artıq qiymətləndirilməsi prosesi həyata keçirilir.